Azərbaycanın sabiq Daxilə İşlər Naziri İskəndər Həmidovun səhhəti yenidən pisləşib. Məlumata görə ötən gecə vəziyyəti ağırlaşdığından kəskin ağrılar və prüstup səbəbiylə onu yenidən xəstəxanaya yerləşdiriblər. Xatırladaq ki, İskəndər Həmidov bir müddət öncə də vəziyyəti pisləşdiyindən əvvəlcə Bakıdakı xəstəxanaların birində müalicə almış, sonra Türkiyəyə aparılmışdı. Türkiyədə müalicə aldıqdan sonra iyunun 8-də vətənə qayıdan sabiq nazirin səhhəti tam düzəlmədiyindən həkimlər ona bir müddət şəhərdən kənarda dincəlməyi məsləhət görmüşdülər.